bu şehitlerin değişilmesi, vakt verildi orada. Biz bir posta gitmiştik. Posta oca Ermeniyle danışanda bize demişler orada bizim şehitlerimiz var da hemen o posta. Ermeniye ses verdi ki bizim orada şehidimiz var, bilirsiniz ki ateşkes diye. Ermeni dedi, şimdi ben məruz eləyərəm, sonra gələrsiniz. Erməni məruz edən sonra bizə dedi, gəlin. İnandırım sizə, dedi, əmə tək gəl. Dedim, mən sapyorla gəlim, da. Bir dənə sapyorla gəlim, keçim oraya, mən tək götürəcəm şəhidi. Sapyor minanı axtara-axtara gedəndə, dedi, komandir, burada mina var. Götürdü, ora mina üçün znak var, onu taxanda erməni oradan çağırdı ki, qaydın abratdı da, yəni gedin arxaya. Dedim, biz danışdıq, biz gəlirik, götürürük, sən məni bir belə buraxdın, gəldim. Yəqin o fikirləşirdi, biz minya düşərdik. O da gördü ki, sapör tapdı minanı. Yəni biz minya düşmədi, o bizi qoymadı şəhidi götürmək. Daha silahı da çəkdi o. Silahı da çəkdi üstümə, dedi, qayd abratını, yoxsa vuracam sən. Həmin günü, yəni ayın 6-sı idi. Saat 2-dən 8-ə kimi vaxt verdilər o şəhidləri götürmək. Uca ayın 7-si kim qalmış, yəni onların meyitləri, bizim şəhidlərimiz onlarda qalan. Ayın 7-si uca Krasni Krest tərəfdən dəyişmə başlandı. Dəyişəndə mən də elə iştirak etdim. O dəyişən moment bizə vaxtı az olduğuna görə bizə dedilər tez-tez. Yəni biraz tezləşdirək də dəyişmək. Mən də biraz düzdür orada acığım gəldi. Acığım gəldi necə yəni tez. Mən burada şəhidimi dəyişirəm. Necə ola bilər tez olsun da. Plastinalar var idi. O plastinalar götürüb biz erməni meydini belə aparanda aşağıdan aparırdı. Dörd tərəfdən tutub nasılkanı aparırdıq. Ora çatanda nasılkalar qoyulurdu, onlar bizim şəhidi gətirirdi. Biz onların meydini qoyanda böyür-böyürə belə bir əşya kimi də götürdülər iki nəfər, tulladılar nasılkaya. İki nəfər götürdü, getdi. Amma mən həm əskərləri də hazırlaşdırmışdım, elə bir demişdim nə eləməli. Plastinanı saldıq nasılka, şəhidimizi qoyduq. Plastinanı sütundan yenə saldıq. Bir, hamı durdu. İki, hamı hərbi salam verdik. Üç, biz öz şəhidimizi qaldırdıq çiynimizə gətirdik. Onlarınkini aşağıdan aparırdıq, bizimkini çiynimizdə gətirdik də yuxu. Onlar da gördülər, erməni, o Krasni Krest gördü ki, gör bunlar necə öz şəhidlərini, layiqincə öz şəhidlərinə elə vətənə, torpağa şəhid olanları necə apardılar. Amma onlar öz meyitlərini belə bir əşyadır, götürdü, tulladı, apardılar.